Salam dostlar, günlər sizlə bir video paylaşmaq istəyirəm. Deməli, vaz 21.06-dır. Vaz 21.06-nın suret olcenidir. Deməli, bu işləmdir. Bunu fırlayırıq, gah tutur, gah tutmur. Şimdi ben bunu söküb içine baxacağım, görüm bunun dərdi nədir. Güzəldə bildirimi, yoxsa güzəldə bilmirəm. Əvvəlcə bunu söhbətdən çıxarıb, bunun bu kristası, bu ağzı olan kristası sökdür. Onda burada yan tərəflərində kanala, asfaltana çəkib çıxarıb. Gördüğünüz için bu şahsı görsünüz mü? Valla arada tutur, arada tutmur. Ve görsen ilgi şəhli qalır. Bu spıdometrin üzərində arkasını 2 dənə botdur. Biri budur. Bunlar koyup insanlarla hemen size lazımdır. Size lazımdır bunun ya. Deməli, bunun içində lent var. Ola bilər ki, o lentində problem olsun. Onun lentini çıxartmaq üçün bunu da 2 dənə şuruplar var. Tabi bunu asandan sonra bu əqrəbi olan çıxmır. Bunu qırmamaq üçün şurupları açırıq. Bunun lentine bakmak için de burada parmaklar var. Parmağı böyle tutarsak bu spıdometrleri gördüğünüz bunlar gördüğünüz gibi bu bunun lentidir. Lenti salamaktır.
alt hissəsini sökülür. İki tane şokla bağlıdır. Ehtiyatdan sökmək lazımdır ki, şurub əqrəbi qırılmasın. Deməli, bunu maqniti tuta bilmir. Ola bilər ki, bu maqniti keyfiyyəti itifdir, tutma sahəsi yaratmır. Deməli, proses burada nədir? Bunun bu hissəsi, bu lenti fırlayır. Bu maqnit də bunun içində fırlanır. Fırlandıqca sahə yaradır, maqnit sahə. O maqnit başlayır o sürəti qaldırmağa. Deməli, bu maqniti işləmir, ona görə də bu sahəni tutub qaldıra bilmir. Deməli, bunu kimsə düzəltmək istəyib. Görürsünüz ki, baba bunu dəmir əyib belə qoyublar ki, maqnit yaxşı tutsun. Amma o da işə yaramayıbdır. Ona görə ki, bu gah ilişir, gah tutur, gah da tutmurdu. Ona görə də sürəti yığanda bir də görsən ilişib qalırdı, bir də görsən yığırdı, bir də görsən yığmırdı. Deməli, bunun səbəbi buymuş. Buna görə də maqnit sahə yarada bilmir. Ona görə də sürət həm qalxmırdı, həm də qalxanda bir də görsən ilişib qalırdı. Bunu təmir eləmək əslində asandır. Yəni, nəyə görə? Bu maqnitdən olsa təmir eləmək olar. İndi baxacam, görüm bunu təmiri var ya yox. Deməli, priboru düzəltmişik. İndi yoxlayaq görək nətər işləyir. Gördüyünüz kimi normal qalxır sürət. Bunun dərdi də ondan ibarət idi ki, maqniti ölmüşdü. Ona görə maqnit sahə yarada bilmirdi. Maqnitini dəyişdik. Başqa pribordan maqnit çıxartdım, qoydum. İndi işləyir. Biraz belə çəkək, oxşuyursan. Dayandıra bilərsin.